Əziz dostlar, Albert Agarunovun qardaşı Rantik Agarunovla indi bağlantımız olacaq. Hazırda biz İsrailə bağlanırıq və Skype bağlantısında İsraildədir və biz onunla birbaşa olaraq Skype bağlantısı edəcəyik və artıq biz onu Rantiki EMS ikili ekranda görürük. Salam, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Sizi ürəkdən salamlayırıq və bu tarixi hadisənin ardından çox istəyərdik ki, Albert Agarunovun qardaşı olaraq sizin fikirlərinizi eşidək. Və yeri gəlmişkən, həmin o tankın demontaj olunub, qənimətlər parkına gətirilməsi özü, bax, bu xəbəri eşidəndə hansı hissləri keçirdiniz? Biz istəyirik bu barədə biraz danışasınız bizimlə. Biz bu xəbəri eşidəndə çox sevindik. Çox sevindik. Mən keçən il Şuşaya gedəndə, o tankın qabağına getmək istəyəndə buraxmadılar bizi. Müratvorçular gəlmişdilər, Rusların vasitələri, şeyləri. Sülh məramlıları. Ancaq bu xəbər işində biz çox sevindik, bütün ailəmiz sevindik bu xəbərə görə. Rantik bey, nə zaman qayıdacaqsınız ölkəyə, Azərbaycana? Ümumiyyətlə, belə bir ehtimal var mı? Belə bir fikir var mı? Və yuman ki, qayıdan kimi ilk ilə qənimətlər parkına gecəsiniz. Çünki deyirsiniz ki, Şuşaya gedəndə o tankın qabağına gedə bilmədi. Yəqin ki, qənimətlər parkında mütləq şəkildə gedəcəksiniz. Maraqlıdır ki, nə zaman olacaq? Noyabrın 8-i üçün orada olacaq. Noyabrın 8-i burada olacaq. Və qənimətlər parkına dərhal, yuman ki. Səfər görünmə, orada olacaq. Əslində, Albert bir yəhudi balasıydı və o Azərbaycan üçün döyüşürdü. Bizim bayaqdan bəri bu barədə danışırıq ki, ölkəmizin ərazisində müxtəlif xalqların nümayəndələri var ki, onların içində bizim milli qəhrəmanlarımız var, Albert kimi igid oğullarımız var ki, üzr istəyirəm, onlar Azərbaycan sevgisi ilə hər zaman yaşayıblar. Bu məsələyə istəyirik ki, qısaca toxunasınız. Baxın, İsraildə olan azərbaycanlılar, onların bu məsələlərə münasibəti, hissləri, duyğuları, zəhmət olmasa. Biz Azərbaycanda doğulmuşuq. Biz Azərbaycanın vətən, bizim vətənimiz birinci Azərbaycandır. Nə deyim, Albert də vətən üçün döyüşüb. Necə biri idi? Biz istəyirdik, biz bir balaca Albert haqda daha geniş informasiyamız olsun. Necə insan idi? Və təbii ki, siz qardaşı olaraq onun hər tərəfli bir tanıyırdınız da və hansı xatirəni bugünə qədər hələ də xatırlayırsınız və hər zaman o xatirə sizdə təbəssüm yaradır? Albert nə tər insan olub? O vaxtın uşaqlar nə tər olublar? Mən 5 il Albertdə böyüyəm. Ən kiçikimiz Albertidir. Ən kiçik qardaşımızdır, onu bir az şey eləyirdi də. Enerjili biri idi həm də, hə? Çox enerjili idi. Ha, də. Gözlərindən, baxışlarından artıq bunu sezmək olur. Biz istəyərdik ki, təbii ki... Mətinlülü olaraq o vaxtı yollanmışdı müharibəyə, Azərbaycanın müdafiəsinə getmişdi Albert. O deyir, səni gözlərindən hiss olunur. Həqiqətən də o emosionallıq, o vətən bağlıq, həqiqətən, deyir, mən gəlmişəm döyüşməyə, mənim vəsiqəmdə Azərbaycanlı yazılıb. Yəni, bu bir mənalı şəkildə belədir. Baxın, Albertlə bağlı çox istəyərdik ki, düzdür, biz illərdir ki, danışırıq, məlumatları veririk, amma şəxsi xüsusiyyətləri, hansısa bir xarakterli xüsusiyyəti, xatırladığınız hansısa xoş xatirə bölüşə bilərsiniz bizlə və tamaşaçılarla? Nə deyəcəyim sizə? Bir xatirəniz, bir xatirə istəyərdik sizdən onunla bağlı. Albertlə bağlı bir xatirə. Bir az çətindir danışmaq məncə. Bir baxa düşürük, təbii ki, həm həyəcanlanırsınız, digər tərəfdən keçirdiyiniz hisslər, bunlar hər biri sizə bir təsir edir və təbii ki, danışıqda da bunu biz hiss edirik. Hər halda dərin təşəkkürlər. Biz sizi çox yormayaq, hörmətli Rantik. İnşallah Bakıya gələndə bizim əməkdaşlarımız sizinlə mütləq şəkildə bir sujet hazırlayacaqlar. Arzu eləsə studiyamıza da gələ bilər. Siz qapılarımız həmişə özünüzə açıqdır. Təşəkkürlər. Və sizə uğurlar, sizə və orada olan bütün azərbaycanlılara bu çox böyük bir tarixi hadisədir. Albert və Albert kimi oğullar bizim qürur yerimizdir və onların ruhu qarşısında biz baş əyirik.
Çox sağ olun. Çox sağ olun, sağ olun. Sağ olun, təşəkkürlər.